Qonaq yer eyləsin qonağa bir damcı, meyxanada gələr marağa bir damcı. Qonaq yer eyləsin qonağa bir damcı, meyxanada gələr marağa bir damcı. Görməz ağır canım dağılmaz sənin, su yerinə day qanım dağılmaz sənin. Ay Ələkbər yanım dağılmaz sənin, söz deyəndə dursun ayağa bir damcı, söz deyəndə dursun ayağa bir damcı. Qonaq yer eyləsin qonağa bir damcı, qonaq yer eyləsin qonağa bir damcı. Ay sən darıx meynan olsa imkan, bağışda keçəyəm pəvz nöqsanım. Mələmizdi olsa kesim nöqsanım, sən də darıxma yaxçı olsa yanım. Sen de özü versen kabağa bir damcı, gel sen eminin yanına kabağa bir damcı, gel eminin yanına kabağa bir damcı. Başka yerde alınmıyır töz belə, ömrü boyu çökmemişem diz belə, ömrü boyu çökmemişem diz belə. Belə demirdi mənimle Pərviz belə, elə demirdi mənimle Pərviz belə. Üz vermişem uşağım uşağa bir damcı, üz vermişem uşağım uşağa bir damcı. Qonağı yer eyləsin qonağa bir damcı. Mən bunların apduraram qəssinə, söküb yığım bir-birinin üstünə. Qara tərlan bunları qoyar qara günə, qarıya qara versən ətağa bir damcı, qarıya qara versən ətağa bir damcı. Qonağını... Gör qaranın nedir arzu niyyəti, mən də davam eləyirəm bu söhbəti. Sən darıxma qoy kəsirək qeybəti, sən üçün də qoy zeyik qırağa bir damcı, sən üçün də qoy zeyik qırağa bir damcı. Səni çağıranda verginən hayrəşat, beydə sənin üçün ayırıb payrəşat. Heybət çiş eləyib dübeya qayrəşat, ağzıva on damcı qulağa bir damcı, ağzıva on damcı qulağa bir damcı. Qonaq yer eyləsin qonağa bir damcı. Qonaqların deyim macarasından, laf deyərəm onun ürək yarasından. Əybi yoxdur heybətin qarasından, özüm də çək dişə damağa bir damcı, özüm də çək dişə damağa bir damcı. Qonaq yer eyləsin qonağa bir damcı. Darıx mənəm mən verəlim ara sənə, lazım olsa danışaram macara sənə, lazım olsa danışaram macara sənə. Heybət özü saxlayıbdı qara sənə, bayağı yapışdırıb oturacağa bir damcı, yapışdırıbdı oturacağa bir damcı. Bu macera başka bir macera yanımda vekilsiz. Neyse bugün yasamalda müstəqilsiz. Siz Pərvizsiz, Tərlansız, ne zibilsiz. Deyəsən uşaq gəl, düz uzağa bir damcı. Deyəsən uşaq gəl, düz uzağa bir damcı. Pərviz uzağa gedib qəlbi yara döyür, bu macera sən deyən macera döyür. Bu tərlanın rəngi elə də qara döyür, ehtiyacı var ax suvağa bir damcı, ehtiyacı var ax suvağa bir damcı. Qonaq yer eyləsin qonağa bir damcı. Biz haçan meydandan qırağa gedmişik, dost yolunda canı sadağa gedmişik. O qədər olub sənlə uzağa gedmişik, siz də bıraxmışsınız balağa bir damcı, siz də bıraxmışsınız balağa bir damcı. Qonaq yer eyləsin qonağa bir damcı. Ləzzət eləyir səliqə səhman mənə, gəl yaranı budur nə cür imkan mənə, gör yananı budur nə cür imkan mənə. Neyniyər Pərviz qara tərlan mənə, çetini seyidi gəldi marağa bir damcı, çetini seyidi gəldi marağa bir damcı. Qonaq yer eyləsin qonağa bir damcı, qonaq yer eyləsin qonağa bir damcı. Uşaq tərlanın da çıxıb dur dili, onun al eləyəcək tərəf müqabili. Bura yasam aldı bülbülə bülbülü, yavaş otur oturanda budağa bir damcı, yavaş otur oturanda budağa bir damcı. Çoxları papaq başına qoymasın, külonun axmaq başına qoymasın, heç kəs özünü dağ başına qoymasın, hələ sən də bir düş aşağı bir damcı.
cavan, dur cavan həvəsdir. 102-nin nömrəsi ucə yestədi. Çətinli bollar keçdi pısara. Ələkbərində yasamaldı adresi. Mikrofonsuz da əla çıxır sesi. Çəkib gül yaza gül yaza. Sabit eliyarım, bir tane söze bunları kazinit eliyarım. Ələkbəri Rəşadı sakit eliyarım. Mən benzin atmaram ocağı bir. İkram tək insan qalıb, bu mələdə ikram tək insan qalıb. Sonra da bu yaxında tərlan qalıb. Burada cavan şir kimi oğlan qalıb. Düşsən sən bazardan aşağı bir damzi. Düşkünəm bazardan aşağı bir damzi. Təkrar oldu, gəldi marağa bir damzi. Bunlar özünü başqa qərardan bilir. Pərviz bülbül əlini kənardan bilir. Bu Ələkbər Cavanşir hardan bilir? Yetim çıxıb bayır bacağa bir damcı. Yetim çıxıb bayır bacağa bir damcı. Cavanşir, Cavanşir öldü, göz yaşım var idi. Bilirdim böyük qardaşım var idi. O öləndə 15 yaşım var idi. Ucay basırsan. Seçilikinə məndən uzağa bir damcı. Sağ olun, sağ olun. Vahit Əgər. Əndöş, sağ olun. Özünüzə sərf eləyəndə sağ olun. Vahit Əgər. Söz, sağ olun. Söz, söz, dinəm, cavab verin. Söz, sağ olun. Yəni, sizə deyək.
təşkil olunan özlərinə də səhvələn çıxı qafiyyə bağlı. Listin söhbətləri bizi qıraqda eləyərsiniz. Burada Abşakovu təmədə danışmaq lazım.